1990-cı ilin 20 yanvar gecəsi Xəzər Dəniz Gəmiçiliyinin 100-dən artıq mülki gəmisi Bakı buxtasında toplaşmışdı. Onlar şəhərə yaxınlaşmağa çalışan Sovet hərbi gəmilərinə müqavimət göstərirdi. Məhz dənizçilərin cəsarəti və fədakarlığı nəticəsində Sovet ordusu istəyinə nail ola bilmədi. Həmin vaxt gəmi kapitanları dəniz vağzalının yaxınlığında lövbər salan Sabit Orucov gəmisində 7 nəfərdən ibarət qərargahda yaratmışdı. Kapitanların səyi nəticəsində bütün dünya Bakıdakı qırğınlardan xəbərdar oldu. Həmin kapitanlardan biri də Kərəm Məmmədov idi. 20 yanvar hadisələrində Xəzər Neft Donanma İdarəsinin dənizçiləri Bakı buxtasına yığışaraq, 120 gəmi yığışaraq şəhidlərimizin dənizə tökülməsinin qarşısını aldılar və beləliklə demək olar ki, 4 gün dənizçilərlə Sovet ordusu tərəfində müqavimət göstərdik və şəhidlərimizin dənizə aparılıb tökülməsinin qarşısını ala bildik. Kapitanlar öz həyatlarını təhlükəyə atacaq bir qərar qəbul edir. Yanvarın 20-si səhərdən 21-i gecəyə dək gəmilərdən bütün dünyaya SOS siqnalı göndərilir. Bundan başqa hər yarım saatdan bir gəmilərdən bütün Bakıda eşidilən həyəcan siqnalı verilir. Hadisələr başlayanda 7 kapitandan ibarət dənizçi şurası yaradıldı. Burada 7 kapitan tərəfindən təcili olaraq bütün dünyaya xəbər vermək üçün SOS-un mətnini hazırladıq. SOS-un mətni belə oldu ki, Sovet ordusu 1990-cı ildə 20 yanvarda Bakıya soxularaq dinç əhalini qanına qaltan eləmişdir. SOS-u Sabit Orucov gəmisindən verdik. SOS 2 saatdan sonra biz cavab aldıq ki, Baltik dənizindən, Qara dənizdən, Sakit Okeandan dənizçilər bizə xəbər verdilər ki, Bakıda olan hadisədən xəbərimiz var və biz öz ölkəmizin rəhbərliyinə çatdıracağıq. Azərbaycanın cəsur dənizçiləri dünyanın 50-dən çox ölkəsindən olan həmkarlarının köməyi ilə Sovet İttifaqının informasiya blokadasını yarmağı bacarır. Artıq Sovet hakimiyyətinin Bakıda törətdiyi qanlı cinayət haqqında dünya məlumat almışdı. Bu hadisə həm də dünya dənizçilərinin dar gündə həmrəyliyinin indiyə dək tarixdə rast gəlinən ən bariz nümunəsidir. Dənizçilərimizin bu qəhrəmanlığı haqqında artıq bütün dünya tamaşaçıları xəbərdar olacaq. Belə ki, Xəzər Dəniz Gəmiçiliyinin təşəbbüsü ilə bu barədə film çəkiləcək. Gələn il təqdimatı nəzərdə tutulan ekran işinin quruluşçu rejissoru əməkdar incəsənət xadimi Elxan Cəfərov, bədii rəhbəri və eyni zamanda baş rollardan birini canlandıran xalq artisti Fəxrəddin Manafovdur. Filmdə əsas rollardan birini isə xalq artisti Rasim Balayev canlandıracaq. Artıq bədii və rejissor ssenariləri hazırdır. Ssenari tarixi araşdırmalar nəticəsində üzə çıxan arxiv sənədləri, şahidlərin və ekspertlərin söylədiyi faktlar əsasında hazırlanıb. Dəfə Şəhlayev, Fuad Bayramov, CBC.